Bir əsrin əvvəlində, həm də əsrin sonunda qaranlıqlar içindən yüksələn bir bayrağım, Azərbaycan bayrağı. Müqəddəs anamları, ən böyük arzuları, azadlıq duyğusunu birləşdirən bayrağım, Azərbaycan bayrağı. Bir şəhid məzarının üzərinə örtülən, rənginə şəhidləri qanı qopan bayrağı. Azərbaycan bayrağı, Azərbaycan bayrağı. Böyük Türk dünyasının birliğini göstərən, döyüşlərdə düşmənə siper olan bayrağı. Azərbaycan bayrağı. Döyüşçülərin ən böyük zəfərlərin önündə dalğalanan şanlı zəfər bayrağı. Azərbaycan bayrağı. Fəxrim, qururum mənim, əl övü duyğum mənim, Azərbaycan bayrağı. Birlik mənzilisən, azadlıq arzusan, sən milli kimliyimiz, döyülən nəbzimizsən, Azərbaycan bayrağı. Ay ulduzlu bayrağın dalğalanır səmada, mavi, qırmızı, yaşıl, bir yaraşıqdır sənə, Azərbaycan bayrağı. Üç rəngli göy qurşağı, ay ulduzu göylərin, ay ulduzundan yüksək, arzumuzdur biz səni hər an zirvədə görək. Azərbaycan bayrağı!